Salam əziz fəlsəfə klubunun tamaşaçıları. Bugünkü mövzumuz müdrik insan Peyğəmbər Zərdüşt haqqında olacaq. Zərdüşt kim olub? Zərdüşt Avesta dilində Zarathoşt, farsça Zarosht adlanır. Bəzi tədqiqatçılar onun əsl adının Spitama olduğunu qeyd edirlər. Avesta dilindən tərcümədə Zarathoşt bəzən ağıllı, müdrik, gözəl, bəzən də gözəl dəbələrə sahib olan kimi mənasında tərcümə olunur. Xalq arasında onu gəzən ulduz da adlandırırlar. Avest ədəbiyyatından onun atasının Qaraşqob, anasının Dıqdova olduğu bizə məlumdur. O dünyaya gələrkən gülə-gülə qəhqəhə çəkib gəlmişdir. Onun dünyaya gəlməsi haqqında Avestanın qədim qatlarında belə bir rəvayət var. O dünyaya gələrkən Əhriman, yəni Şər Allahı, bütün qatlar devlərini həmin onun atasının kəndinə göndərir və uşağın dünyaya gəlməməsi üçün, anasının tələf olması üçün kəndi alovlar içində bürüyür. Kənd yanır, lakin Ahura Mazda özünün mələklərini həmin kəndin ərazisinə göndərir və odda, od ilə bütün həmin onun atasının evinin yanmasına mane olur. Və ona görə də Avestanın qədim qatlarında onu odda yanmayan uşaq da adlandırırlar. Zərdüşt dünyaya gəlir. O dünyaya gələndə elə bir qəhqəhə çəkir ki, atası belə söylüyür. Bu səs səmadan gəldi, göydən gəldi. Mənim oğlum qeyradi bir uşaq olacaq. Və onu dünyaya gətirən 7 cadugar belə heyrətlənir, dəhşətə gəlirlər uşağın gülüşündən. Və atası həmin cadugarlardan soruşur, niyə insan dünyaya gələndə ağlaya-ağlaya gəlir, mənim oğlum isə dünyaya gülə-gülə gəldi. Onlar isə cavabında belə söyləyirlər. İnsan dünyaya ona görə ağlaya-ağlaya gəlir ki, o həyatı boyu günah içində, əzablar içində yaşayacaq və bir gündə bu həyatdan köçüb gedəcək. Amma o insan dünyaya gülə-gülə gəlir ki, o dünyada günahsız yaşayacaq. Və atası anlayır ki, onun oğlu qeyradi bir insan olacaq. Onun oğlu qeyradi səmadan göndərilmiş bir dühadır. Və ona görə də onlar yoxsul olmalarına baxmayaraq, atası da, anası da hər zaman çalışırlar ki, Zərdüşt gözəl təhsil alsın, ən yaxşı müəllim və ustadların məlyanında təhsil alsınlar. Onun yoxsul olması haqqında hətta Avestada belə bir rəvayət var. O söylüyür, ey Mazda, sən deyə bilərsənmi ki, mənim bütün uğursuzluqlarımın səbəbi nədir? Mən bilirəm, çünki mən yoxsulam. Ona görə də mənim tərəfdaşlarım, arxamda olan insanlar azdır. O, 21 yaşında ikən insanlardan uzaqlaşır, gülşənişin olur. 30 yaşında Özdatilya çayı sahilində özünü Peyğəmbər elan edir. Özünü Peyğəmbər elan edəndə o insanları tək Allahlığa çağırır və bunun Ahura Mazda tərəfindən ona tapşırıldığını söyləyir. Sonra isə o dinini turanilər və səqailər içərisində yaymağa başlayır. İranın şərq vilayəti Qəştab şəhərinə yollanır. Həmin ərazidə öz dinini 2 ilə yayır və həmin ərazinin vəziri ona bu işdə kömək edir. Hətta Zərdüşt öz qızını həmin vəzirə ərə verir. Bundan sonra onun dini bütün İranın vilayətlərini, kiçik Asiya, hətta Hindistan ərazisində belə geniş yayılmağa başlayır. Tədqiqatçılar söyləyirlər ki, Zərdüşt ömrünün sonuna yaxın öz dinini qorumaq üçün, öz dini mübarizə aparmaq üçün hətta müharibələrdə belə iştirak edir və onun ölümü 77 yaşında belə döyüşlərin birində olur. O, Hun ordu başçısı Ərçəstəpə və Turanlı Tisrə tərəfindən qətlə yetirilmişdir. Purdavud onun haqqında yazır. O, İsa'dan 600 il əvvəl dünyaya gəlmişdir. O, 21 yaşında gülşənişin olur, 30 yaşında Urmey gölü yaxınlığında yerləşən Savalan dağında özünü Peyğəmbər elan edir. Hansı ki, Musa özünü Tursinada qeybdən gələn bir vəh kimi ona bir vəh verilir və o insanları tək Allahlığa çağırır. Və ta qədimdən o bugünə qədər də ona görə həmin yerlər Savalan dağı ətəkləri müqəddəs yerlər sayılır. Herodot yazır ki, Zərdüşt Mak tayfasından olmuşdur və məhz ona görə də onu bəzən Mak Zərdüşt adlandırırlar. Gələri Pers tayfaları, qonşuluqda yaşayan Makları, hətta Zarvan nəslindən olan Marlar da adlandırırdılar. Zarvan Ahura Mazdanın atası idi. Hətta Diakonov özü də bunu öz tədqiqat işlərində təsdiqləyir onların Mak tayfasından olmasını. Media dövlətinin əsasını təşkil edən Mak tayfaları D
Demək olar ki, Midiya hökmdarlarının hamısının hamısı bu tayfadan idi. Sonuncu Midiya hökmdarı Astia qızını Farsı Kambizə ərə verir. Onların Kir adlı oğlu olur. O Kir ki sonralar eradan əvvəl 550-ci ildə babası Astiaqı hakimiyyətdən devirir. Və bununla da türklərin Midiyadakı hakimiyyətinə son qoyulur. Türk dövləti olan Midiyanın üzərində yeni bir Fars sülaləsi hakimiyyətə gəlir, Fars dövləti yaranır. Bununla da türklərin Avesta tarixi, Farsların tarixi adına yazılmış olur. Və məhz buna görə də Professor Qeybulayev Astiaqı türklərin tarixində qara səhifə açmış hökmdarlardan sayır. Zərdüştün doğulduğu yer haqqında müxtəlif fikirlər var. Kimisi qədim şərqşünaslar onun İranın cənubun bəxş şəhərində anadan olduğunu söyləyirlər. Müasir tədqiqatçılar isə onun Cənubi Azərbaycanın Taxt-ı Süleyman şəhərində anadan olduğunu söyləyirlər. Hətta Herodot özünün tarix əsərində belə qeyd edir. Gəzən o, Gəzən, Çezən, yəni sonrakı Kazaka, Atropatena dövlətinin paytaxtı olmuş Kazaka şəhərində anadan olmuşdur. Və bu yerlər ona görə də Urmiya gölü yaxınlığı və məhz həmin Kazaka şəhəri müqəddəs yer hesab olunur. Hətta orada baş məbəd Azərgəşir, əsas məbəd oradadır. Və bütün Sasani Əhəməni hökmdarları taxtaca oturanda həmin şəhərdəki məbədi ziyarət edər və oradan alovlanan oddan digər atəşqədələrdəki odları da alovlandırardılar. Və onlar elə düşünürdülər ki, bununla onların hakimiyyətləri daha uzun ömürlü olacaq və daha çox qələbələr əldə edəcəklər. Və eyni zamanda Jackson özü də eradan əvvəl 7-ci əsrdə qeyd edir ki, 7-ci əsrdə Zərdüştün Urmiya gölü yaxınlığında anadan olmasını söyləyir. Hətta Avestanın qədim qatlarında belə bir rəvayət var. Göydən 3 od düşür, onun biri Gəzən şəhərinin payına düşür. Həmin od şahların və döyüşçülərindir. Və hansı ki, bu sanki bir işarədir ki, sonradan mövcud olan dövlətlər həmin ərazidə məhz həmin şəhəri özlərinə paytaxt seçməlidirlər. Buna görə də biz tarixə nəzər yetirəndə görürük ki, həqiqətən də sonra yaranmış Atropatena dövləti məhz paytaxtı həmin Kazaka şəhərindən götürmüşdür. Yaqut Həməvti qeyd edir ki, o özü hicrətin 7-ci əsrində məhz həmin atəşqədə olmuşdur. Azərəxş adlanan həmin məbədin başında gümüşdən hazırlanmış hilal vardır və Yunan müəllifləri özləri də o həmin atəşqədədə çoxlu zinət əşyalarının, gümüşdən, qızıldan hazırlanmış zinət əşyalarının, xəzinələrin olduğunu qeyd edirlər. İbn Xordatih belə qeyd edir. Hətta şahlar hakimiyyətə gələndə, taxtaca sahib olanda ayaqla onlar həmin yerləri ziyarət edər və oddan digər atəşqədələr üçün gətirərdilər. İndi isə Avestanın dili haqqında danışaq. Müyün söylüyür, əgər biz Avestanın dilini dəqiq bilmək istəyiriksə, mütləq Zərdüştün anadan olduğu, onun yaşadığı dövrü dəqiq tədqiq etməliyik. Təəssüflər olsun ki, həmin dövr tarixə çox dumanlıdır, dəqiq məlum deyil. Və kimisi Avestanın özünə məxsus bir Avesta dili olduğunu söyləyir. Bəzi tarixçilər isə Babil-Şumer əlifbası əsasında yarandığını söyləmişdir. Və Avesta nə Pəhləvi dilində, nə Sasa, nə Fars dilində deyil. Avesta özünə məxsus bir dildə yazılmışdır və bu məlumdur ki, Zərdüşt peyğəmbərin də özünə məxsus yazı pozu tərzi olmuşdur və o bu Avestanın bu qədim qatlarını qələmə almışdır. Müyün Bartolomeyə istinadən söyləyir. Mütləqdir ki, Avestanın dili çox qədimdir. Hətta onun qədim hindlilərin Rigvidası, yəhudilərin Tövratından sonra ən qədim dillər və ən qədim səmavi kitablardan biridir. Zərdüştün rəsm və heykəllərdə təsviri ağ uzun, sadə libasda, bəzən əlində barson və ya kitab ilə təsvir olunur. Avestaya görə insan gündə 5 dəfə ibadət etməlidir. Sübh ibadətləri toplu və fərdi şəkildə olardı. Sübh ibadətinə onları oyadan xoruz səsi olurdu. Ona görə də onlar xoruzu da müqəddəs hesab edirdilər. Üzlərini günəşə tutub ibadət edərdilər. Günəş çıxmayan günləri isə üzlərini oda tutub ibadət edərdilər. Avesta qədim şərqin və Azərbaycanın siyasi fikrinin ilk abidəsi olmuşdur. Siyasət, siyasi və ictimai fikir məsələləri, qədim hüququn vacib problemləri, ifadə olunan insan şüurunun inkişaf yollarının uzun müddət axtarışı nəticəsində ilk dəfə olaraq Avesta adı altında yazılı qanunlar yazılmışdır.
Avesta qədim dövrdə və erkən feodalizm dövründə Azərbaycandakı fəlsəfi, siyasi və hüquqi cərəyanların, təlimlərin öyrənilməsi üçün başlıca mənbədir. Avestanın yüksək elmi dəyəri bundadır ki, o Azərbaycan siyasi fikrinin və qədim hüququn ümumi problemləri ilə bilavasitə bağlıdır. Digər tərəfdən Avesta xalqımızın dövlətçilik müdrikliyinin ifadəsidir. Zərdüşt dini ədəbiyyatında deyilir ki, ilk yaranışda od yarandı, üç hissəyə bölündü. Onun bir hissəsi Gəzən vilayətinin payına düşdü və məhz döyüşçülər və paşahlar həmin oddan yararlanırdılar. Hətta Strabon özünün coğrafiya əsərində həmin Gəzən şəhərinin Urmiya gölü ətrafında olduğunu qeyd edir və tarixdən də bizə məlum olur ki, məhz zərdüşlük həmin ərazidən yayılmağa başlamışdır. Hətta Jackson özü belə qeyd edir ki, Zərdüş Peyğəmbər eradan əvvəl 7-ci əsrdə öz yaşamış və öz dinini yaymışdır. Avestanın aqibəti haqqında istər qədim, istər orta əsr müəllifləri müxtəlif fikirlər, müxtəlif tədqiqatlar aparmışlar. Və bizə məlum olur ki, bəzi müəlliflər, bəzi tədqiqatçılar belə qeyd edirlər ki, Avestanın ilkin variantı Makedoniyalı İskəndərin şərqə yürüşü zamanı oğurlanıb, yandırılıb, məhv olmuşdur. Digərləri isə Avestanın oğurlanmadığını, məhz Yunan dilinə tərcümə olunduğunu söyləyirlər. Bertes Avestanın öyrənilməsində 1951-ci il 3-cü cilt kitabında belə yazır. Mən heç vaxt inana bilmərəm ki, İskəndər kimi cahangir bir sərkərdə Avestanı yandırmış olsun. Çünki Avesta nəhəng bir abidədir. Və onun kimi İskəndər öz ölkəsinə hər zaman dünyanın bütün məşhur filosof və şairlərini yığır. Və necə ola bilər ki, o belə böyük bir nəhəng bir abidəni məhv etmiş olsun? Hətta Germepsin özünün yazılarına, tədqiqat işinə istinad edərək belə söyləyir. 12 min buğa dərisi üzərində yazılmış 2 milyon sətirdən ibarətdir və o mütləq şəkildə öz şəxsi tarixçisi Feon Popa Avestanın ilkin variantının Yunan dilinə tərcümə edilməsini əmr etmişdir və bundan sonra o həmin kitabın ilkin variantını yandıra bilərdi. Və bütün sonrakı tarixin məqamları özünü göstərir ki, həqiqətən də bir türklərin tarixi olan Ön Asiya türklərinin təkcə dini kitab deyil, Ön Asiya türklərinin tarixi olan Avesta heç də məhv edilməyib. Çünki Avesta qədim Yunanların mifologiyasında, fəlsəfəsində, ictimai-siyasi həyatında mühüm rol oynamışdır. Yunanlar Kiçik Asiya ərazisinə köç etdikdə onların heç bir yazı pozusu yox idi. Və Atropatenada böyük bir zərdüşlük kimi fəlsəfi cərəyan öz mütəşəkkilini tapanda İskəndərin ölkəsi hələ cəhalət içində boğulurdu. Buna görə də və onların hətta eradan əvvəl 9-cu əsr Finikiyanın Simit əlifbası əsasında yazılarının formalaşdığını və Kempiskinin özünün qeyd etdiyi kimi bu yazının bir əsrə yaxın mütəşəkkil tapması çəkmişdir. Və bütün bu faktlar sübut edir ki, Zərdüştün yaşadığı dövrdə və onun özünə məxsus yazı pozu olduğu bir dövrdə Yunanlar heç bir zaman belə bir böyük bir Yəni, heç bir yazıya malik olmayan bir xalq belə bir böyük bir monumental abidənin sahibi ola bilməzdilər. Və onlar mütləq şəkildə Türk, Ön Asiya türklərinin bu abidəsini mənimsəmiş, Yunan dilinə tərcümə elətdirmiş və sonraki öz istər fəlsəfə həyatında, istər ədəbiyyat, istər ictimai-siyasi həyatında bu abidədən istifadə etmişlər. Yada salsaq ki, Yunan əlifbası Yunanistanın hansısa bir şəhərində deyil, Ön Asiya türklərinin əlifbası nəsli nəticəsində formalaşıb yaranmışdır. Və Yunanlar Kiçik Asiya ərazisinə köç etdikdən sonra onların yazıları formalaşmağa başlamışdır. Və həmçinin Yunanistan ərazisində Zərdüş məntiqi adlı ocaqların olması bunları sübut edir ki, onlar Avestanın fəlsəfəsindən həqiqətən də bəhrələnmişlər. Avesta təkcə fəlsəfi dini kitab deyil. Avesta həm də böyük bir mədəniyyətdir, həm də hüquqdur. Çünki Midiya dövlətində və sonra hakimiyyəti Atropatenada hakimiyyətə gələnməz Arşaklar sülaləsi də Avestanın ideyalarından dövləti idarə etmək üçün istifadə etmişdilər. Hətta Türk nəslindən olan Arşakilər Avestanın ilkin variantlarını bərpa etməyə cəhd göstərmişlər. Avropanı Avesta ilə 1771-ci ildə fransız alimi Duperron tanış etmişdir. O Hindistanda yaşayarkən Avestanın nüsxələrini toplayır və Avropaya gətirir. Onu fransız dilinə tərcümə edir. Sonra isə Polşa alimlərinin diqqətini cəlb edir və bunun üzərində tədqiqat işi aparırlar. Və hətta
Qədim Kazimir Kumanitski özünün Qədim Yunan ve Roma mədəniyyəti tarixi kitabı qeydlərində belə qeyd edir ki, Yunan əlifbasının təkmilləşməsi bir əsrə yaxın bir müddəti təşkil etmişdir. Və mən inana bilmirəm ki, bu həqiqətən də Avesta, Yunan və yaxud da hansısa bir Fars tarixinə məxsus olsun. Bunun tarixi daha qədimdir. Ön Asiya türklərinin tarixinə gedib çıxır. Trevor incəsənətdə Zərdüştlüyün dualist konsepsiyası haqqında məruzəsində qeyd edir. Nəhayətsiz zaman, zamanın Allahı, zaman başlanğıc mənalarını verən Zarvan adı ilə eyni mənada olan Zevsin atası Kronos onu yaşadır. Hətta Avesta'da Ahura Mazda'nın Böyük Tanrı Olimp adlandırdıqları Allah sonralar Makedonya'da Olimp Allahı adlanmağa başlamışdır. Yəni bütün bunlar hamısı gözünü göstərir ki, Yunanlar Ellenizmə qədər olan bir dövrdə Avestadan yararlanmışdılar. Qədim Ön Asiya türklərinin tarixindən, onların ədəbi cərəyan, fəlsəfi fikirlərindən yararlanmışdılar. Və bundan sonra onların Ellenizmdən sonrakı mədəniyyətləri formalaşıb ta Avropaya qədər gedib çıxmışdı. Polşa alimi Kossovich Diderot'un Avestanın Avropaya təqdim etdiyi hissəsi üzərində tədqiqat işi apararkən burada Avestanın Zənd Avesta adlandığını görür və o həmin qədim əlifbaları araşdırarkən məlum olur ki, Zənd deyə bir ifadə yoxdur. Zənd sadəcə farsların dilində yozma, nəyisə şərhin izahı mənasında verilir. Yəni bu Avestanın Avropaya təqdim olunan hissi heç də Avestanın ilkin variantı deyil. Sonradan bərpa olunmuş Avestaya yozma, yəni ona zənd olan bir hissəsidir. Və məhz Avestanın zənd Avesta adlanması da sonradan gəlmə, qondarma bir sözdür ki, hansı ki yozma mənasını, zənd sözü yozma mənasını verir. Yəni nəyinsə bir şərhi yozması mənasını verir. Onu demək istəyirəm ki, Azərbaycan odlar diyarı adlanır və bu ad bizə elə belə verilməyib. İstər qədim dövrdə, istər müasir dövrdə, istər 18-ci əsr İngiliz, Alman səyyahlarının Azərbaycan ərazisinə səfəri zamanı onların öz qeydlərində Azərbaycan odlar diyarı adlanır. Hətta 18-ci əsr Alman səyyahı Kempinski öz əsərində belə qeyd edir. Orada bir Bakı şəhəri var. Oranı odlar diyarı adlandırırlar və mən orada böyük bir atəşkədə oldum. Hansı ki oranın sönməz odları var və həmin odların, atəşlərin ətrafında Hind saduqları oturur. Həmin o atəşkədənin eynisi Hindistanın kiçik bir Kang vilayətində də yerləşir. Və əlbəttə ki bu atəşkədə ilə o atəşkədə arasında hansısa bir bənzərlik, bir əlaqədə var. Əlbəttə Azərbaycan həmin dövrdə 18-ci əsrdə böyük İpək yolunun üzərində yerləşirdi. Və bura çoxlu tacirlər gəlib gedirdi, dəvə karvanları gəlib gedirdi. Və həmin tacirlər öz ölkələrinə xəbərlər burada böyük bir atəşkədələrin və sönməyən odun olduğunu qeyd edirdilər. Çünki atəşpərəstlik dinində od müqəddəs sayılırdı. Onlar heç bir zaman odu sönməyə qoymurdular, odun müqəddəsliyini və əbəs yerə deyir ki, Avestanın qədim qatlarında odda yanmayan uşaq, öküzün qurdun ağzına atılıb da yeyilməyən uşaq, at tərəfindən qorunan uşaq kimi Zərdüştü qələmə verirdilər. Çünki digər kahinlər Zərdüştün ölməsini həmişə istəyirdilər. Onun dəfələrlə öldürməyə çalışsalar da həmişə Ahura Mazda tərəfindən o qorunurdu. Və buna görə də Zərdüştlükdə od həddindən artıq müqəddəs sayılırdı. Və od belə Zərdüştü yandırmamışdı. Onu Ahura Mazdanın mələkləri qorumuşdu. Və Azərbaycanın odlar diyarı adlanması da məhz həmin atəşpərəstliklə bağlıdır. Bizim ən qədim adət-ənənəyə malik olan bayramlarımızdan biri olan Novruzun tarixi də məhz Avestadan irəli gəlir. Avestada 7 müqəddəs bayram var idi. Bunlardan ən əsası Novruzu idi. Təbii ki, Novruz həmin dövrdə belə adlanmırdı. Ahura Mazda bayramı adlanırdı. Çünki gecə ilə gündüzün bərabərləşdiyi gün Ahura Mazdanın doğulduğu günü idi. Eynən buna bənzər kiçik bir bayram onlarda payızda da olurdu. Çünki payızda da gecə ilə gündüz bərabərləşirdi. Lakin onlar bunu Novruz kimi təntənəli şəkildə keçirtmirdilər. Novruzda həm bahar gəlir, həm Ahura Mazda doğulur və həmin günü
Və əsas 5 gününü daha çox təntənəli şəkildə qeyd edərdilər. Paşahlar birinci gün dövlət işçiləri ilə görüşər, ikinci gün öz döyüşçiləri ilə, üçüncü gün xalq ilə, xalqın içərisində və dördüncü, beşinci gün isə öz qohum, əqraba və bütün xalqla bərabər kütləvi şəkildə Novruz şənliklərinə qatırardılar. Lakin sonralar Sasani dövründə Ahura Mazdanın artıq Hörmüz adlanmasından, yəni farsça Hörmüz adlanmasından sonra bu bayram Ahura Mazda bayramı deyil, Hörmüz adlanmağa başladı. Və 7-ci əsr Ərəb xilafətinin Azərbaycanın əsarət altında alınmasından və İslamın Azərbaycanda bərqərar olmasından sonra atəşpərəstlər təqib olunmağa başladılar. Lakin bu danılmaz bir gerçəkdir ki, İslam nə qədər bərqərar olsa da Azərbaycanda, onlar bizim tarixi yaddaşımıza, türklərin qədim atəşpərəstlik həmin tarixi dövrünə qılınc çəkə bilmədilər. Bu bizim yaddaşlarımızda istər Abşeronda yerləşən odlar deyəniz, atəş məbədimiz, atəşgahımız və həmçinin Novruz bayramı xalqın tarixində yaşandı. Və Sasanilər də İslamı qəbul etdikdən sonra məcbur oldular ki, həmin Hörmüz sözündə səslərin dəyişərək Novruz, farsça yeni gün şəklinə salsınlar. Və məhz ondan sonra bu bayram, yəni Ahura Mazda bayramı Novruz kimi tariximizə öz yazısını, öz möhrünü qoymuş oldu. Və burada Novruz bayramında çərşənbələrin od, yer, su, torpaq çərşənbəsinin olması və əsas Avestanın öz əsas ideyasıdır, əsas Avestanın fəlsəfəsidir. Avestada od, su, torpaq çox müqəddəs sayılırdı. Çünki bunlar torpağın, həyatın, Ahura Mazdanın yeni insanlara həyat verməsi, təbiətin çiçəklənməsi, yeni bir dünyanın başlanğıcıdır. Əbəs yeri deyildir ki, elə Avestanın qədim qatlarında Zərdüştün dünyaya gəlməsini yeni bir era götürürdülər. Çünki Avestaya görə era dünya 3 dövrə bölünürdü və hər dövrün sonunda insan yeni qeybdən gələn bir şəxslə üz-üzə gəlir və onunla, yəni Ahura Mazda ilə üz-üzə gəlir və onunla haqq hesab aparır, sonra o dünyaya köçürdü. Və bu öz sonralar ideoloqlar, istər İslam, istər Xristiyan ideoloqları, ümumiyyətlə din ideoloqları belə söyləyirdilər ki, Zərdüştlük elə bir dindir ki, sonralar istər Buddizmdə, Xristiyanlıqda, İslamda biz ona rast gəlirik. Məsəl üçün, elə Kansava gölünün yaxınlığındakı körpüdə Ahura Mazda ilə insanın görünüş, haqq hesab aparması, bu bizim İslam dinində sirat körpüsü və yaxud da yenə də Avestada olan Bakirə qızın su üzərində gəzə bilməsi Xristiyan mifologiyasında, Xristiyan hekayələrində biz onların bu hekayənin motivlərinə rast gəlirik. Və hətta Mary Boyce özü söyləmişdir ki, bütün dinlərin tərkibində, bütün dinlərin özülündə Avestadan nəsə görmək olur, Zərdüştlükdən nəsə görmək mümkündür. Unudulmaz həqiqətlərdən biri də odur ki, eyni kökə malik olan Türk tayfası, Arşaki tayfası Türkün sönmüş ocağını yenidən alovlandırdı. Onlar Atropatena dövlətində hakimiyyətə gələndən sonra Avestanın məhz ilkin variantını yenidən bərpa etməyə çalışdılar. Hətta qədim Nisanın xarabalıqlarında arxeoloji qazıntılar zamanı oradan Avestanın həmin dövlətin əsas qanunu olduğu bir daha öz sübutunu tapmışdır. Və oradan çoxlu sənətlər içərisində rəsmi sənətlər tapılmışdır. Və bu tədqiqat işləri öz sübut edir ki, istər Media dövləti olsun, istər Atropatena dövlətinin əsas qanunu kitabı Avesta olmuş. Yəni, Avesta təkcə fəlsəfi, ədəbi bir dini kitab deyildi. Avesta həm də dövlətin idarə olunması üçün əsas qanun idi. Və bir daha onu söyləmək istəyirəm ki, əgər bir çox mütəxəssislər, tarixdə çelişkili fikirlər var Zərdüştlüyün Türk və ya Farslara aid olması. Və hətta tədqiqatçılar özləri də belə söyləyirlər ki, bayaqdan söylədiyim dəlillər gətirərək onlar özləri sübut edirlər ki, Önasiya türklərinin, yəni türklərin Avesta kitabı olmuşdur. Əgər Farsların olsaydı, Ərəblər Azərbaycanı, yəni bütün bu əraziləri işğal eləyəndə Farslar çox asanlıqla İslamı qəbul etdilər. Heç bir müqavimət göstərmədilər türk xalqları kimi. Əgər Avesta onların özlərinin şəxsi dinləri olsaydı, onların yaratdıqları Zərdüştlük müqəddəs bir kitabı olsaydı, onlar ərəblərlə mübarizə aparıb İslamı qəbul etməzdilər. Əziz tamaşaçılar, sonda onu demək istəyirəm ki,
öz irsimizə, tariximizə sahib çıxaq. Bizim verilişimizi bəyənirsinizsə, kanalımıza abunə olmağı unutmayın. Sağ olun, gələn görüşlərə tək.